Herkese salam, kanalıma videomuz hoş geldiniz. Ben Asim. Hal-hazırda saat 7 7 dəqiqə. Bu günləri bizim medal verməmiz var və medal vermə saat 9-un yarısı başlayır. Neçədə qutaracağını tam bilmirəm, amma o bilim ki, gün ortadan sonra qutaracaq. Yəni saat 3-ün, 4-ün falan qutarar. İndi bir dənə əl üzünü yuyacağam. Ondan sonra bir dənə yemək yiyərəm, sonra bir dənə əynimi falan dəyişib medal verməyə gedərəm. Saçıma da baxmıyorum. Yəni Şəhər deməli və hal-hazırda ayıldım. Bayaq biraz yuxum falan gəldi. Yəni yuxudan təzə oyanmışdım. Bu medal vermədən falan yolda danışaram. İndi hal-hazırda yəni bir kofe içəcəyəm, yemək alacağam. Bir də əynimi falan dəyişməliyəm. YouTube-dan görüşüb gedəcəyik sonra. Şəhər deməli hal-hazırda əynimi falan dəyişdim. Yemək, böyük ehtimal yeməyəcəyəm. Yolda nəsə alıb yeyərik. Bir dənə qaldı, saçımı falan düzəltməliyəm. Dünənləri dəlliyə getmişdim, kesdirmişəm saçımı. Instagramda, TikTokda falan bir video paylaşmışdım. Yəni, takip eləsəydiniz bilərdiniz. Ona görə adımı bura qoyuram. Gedib takip eləyərsiniz. İstəsəz əgər istəyin, yəni bir zəhmət. Medal vermə Bakı Avropa məktəbində olacaq. İndi yolda biraz ətrafa danışaram. Və dediyim kimi saçımı düzəltməliyəm, kofe içməliyəm bugün hələ ki. Və 25 dəqiqə vaxtım var. Deməli, hal-hazırda saat 7 olub, 8-ə falan işləyəcək. Məktəbin yanına gedirik, obüslərlə görüşək. Gedək şeyə, Avropa məktəbinə. Görün, mən düzəm səhvəm. Saat 8-ə işləyir, daha 7-yə işləyir. Biz dedim ki, 7-də məhlə deyil. Buna WhatsAppda yazıram, oyaqsan. Bir xətdir. Mən də buna zəng eləyirəm. WhatsAppda yığdım, ümumiyyətlə çatmadı zəng. Götdüm konturla yığdım, mən də bir dəfə yığdım ha. Prosta uzun saxladım, adı boyu vermədim. Aç vaxtıyla bir dəfə yığılmışam. O bir dəfə oxşamırdı. Bir dəfə yığılmışam. Prosta söndürmədim. Məsələn bir dəfə yığılmışam. Qardaşım 9 dəfə şey vur be. O sənin problemindir. 9 dəfə. Hadi yəni mən adı boyu vermədim də, axıra kimi də dirəşdim. Gördüm ki, səninlə xeyir. Ana qıvrılır ama yəni abi. Yəni dirəşdim axıra kimi də. Sifətimizi görmürsən, flash yandır da sən. Hər neysə, bu zombi kinolarında. Niyə yeriz? Coğrafiya oxuyun, bu qışda belə olur. Qışda gündüzlər qısa, gecələr uzun olurlar. Görürsünüz? Neysə də, necə vaxtda video çəkmirdim, sabahlarda maraqlı bir dənə video çəkəcəyəm. Nə oldu? Söz var ya bir dənə deyirlər, başı var amma oxumur. O da babun üçün hissələr. Dur, gəl görüm işin dalıca. Efendim, tamam. O özə Lamborghini zad eləyirlər. Tökü bir dənə. Peugeot üçün eləmirlər. Peugeot heç orada bilmədim. Necə vaxt əmid yatmır ya. Peugeot'da kim neyərə Lamborghini. Işin dalıca yürüsür. Sabahlarda maraqlı bir dənə video çəkəcəm, futbol vlogu olacaq. Sabah futbolda da yenə uçsunlar, bizi rahatlaşaq. Yəni biz hər həftə futbol videoları izləmirik. Heç bir izlənmirəm. Biz hər həftə uduzmasaq rahatlaşmırıq. Yəni içimizdə bir qurd var, onu öldürürlər hər dəfə. Yəni uduzurlar. Hər dəfə əsəbləşirik, daha gələn dəfə şey. Hər dəfə oyundan çıxandan sonra deyir ki, hər dəfə də gedirik. Ayda saat neçədir indi? Biz bunların 15 dəqiqə işləmiş gələcək Rəşad ki. 6 dəqiqə işləyir, 9 dəqiqə girər obada fırlanarıq. Oba da bağlıdır. Araza istəsək ərazi də bağlıdır. Oba açıq. Açıqdır, onda yemək alarıq. Mən evdə yemək yemədim ki, bayırda yiyəcəyəm. Sılıq da, özün alırsan. Məcbur nədə alırsan? Yox. O kof sarıyır. Sən bildim alsın. Niyə vurdun bədən? Yolda təklif elədim, istəmədim videoda. Neysə uşaqlar, görüşəcəyimiz vaxtdan bayaq 9 dəqiqə keçmişdi. İndi böyük ihtimal bir 10-11 dəqiqə keçir. Hər 21-dir, rahatlaş. Əllə gəlməyiblər, gözləyirik onları. İnşallah təşrif buyursalar. Salam dedim. Gedmək istəyirik. Allah canlarına sağ eləsin. Gəl şey qalxanı. Axat yox deyən sən gül kimi oturmuşuq burada. Hava bir dənə qəşəngdir. Kəş bu məktəb biraz qısa olsaydı. Məktəb qısa olsaydı, sözü görürsən. Güzel oldu ya. Al gün doğumunuza görərdik də bəlkə. Sən qatdalayaq. Elə bilim Həsən Cəfər deyə. Bunlar harada qalırlar ha? Oturduğumuz şeydə kraskalayıblar, dura bilmirik indi ayağa.
Nəsə çox danışdım, kameranı söndürürəm. Bunun da dadı zibil kimidir. İşte dünənləri bərbərə getmişəm. Saçım necədir? Qəşəng deyin də, nə olar ki? Xahiş edirəm. Dünəndən alıb pisləyib, özümüz o. Saçım şəkil ölümdən çıxır. Özüm ölüm, hə. Götürün buradan nə stiker düzəldərsiniz. Qaydar. Niyə? Oh my bro, how are you? Qara pişik. Ala bomba kimidir. Qara pişik gələndə bomba olur hər şey. Aa, sensin. Nə olub o? Şefdə deyə bu uşaq. Neysə də dostlar. Aa, özüm ölüm. Gün çatdı. Zarafat eləyəcəydim, alınma deyə. O yüzden bir çörək gətirdi. Bir Allah bir dənə yeyək. Üzümün bayat. Özüm yox, bir qapqaranlıq idi, nə var? Ay, bunun zamanında, yəni günəş elə bildi, vaxt keçir, günəş fırlanır. Rəşadçılar da qaldı. Rəşadın keçsəniz hər albüm. Rəşadın ayaqqabısı məşdaqa kəndində batıb. Tələbən balalıya, maz vermaz. Buradan gəldi. Ya buradan da gədə gezəydi özümüz. Aslında mən də bilirəm, ya buradan. Aktiv bilmirəm. Sənə görə yedim. Göstəriyə. İnci kitab evi. Var Niyə böyle reklam yanımızda. edirsən ki? İndi oranı tüpdillətəcəm. Pul versinlər, atarım sana sürü. Oy zibil, bu neydi gəlir buradan? Zibil işinin yanına, oy zibil. Ay bir cimini sax görməm, nə cimini? Ay, doğru. Cim yox deyə məhəllədə. Qorxdum hala. Mən məhəlləyə çıxmıram, ola bilər. Ay, hədə düzdür, demə 8 saatda evdə oturmuşdum kompüterdə işləyir. Mən də görmərəm də. Nəysə, hal-hazırda çatdıq Avropa məktəbinə. Birazdan girəcəyik içəriyə. Neçə daha 9-un yarısı falan açılırdı qapılar və hal-hazırda 20 dəqiqə falan işləyir. Yəni 10-15 dəqiqə falan girəcəyik böyük ehtimalla. Ola, nə olub? Ola dayıların görüşü. Acı gedək parkda yürüyüş eləyək. Bir də qoca dayılar var parkda. Neyirəm mən qazanım? Amma nəsə zor olur özümə. Bir dənə söhbətlər zətlər eləyirlər, ləzzətli deyə. Deyəcək, özümə öncə gedəcək. Özümə öncə gedəcək, özümə ləzzətli söhbət eləyirlər. Gəl bura. Putin 3 O dəfə aldı. 3 dənə cümlədə 10 dəfə özüm ölüm dedim ya. Nə yazdı ha? 50-55-də görüşərik də çatdım. Kefdədir bu. Biz hal-hazırda buradayıq. Qapıdan çağırdılar. Dedilər Oxford, belə dedilər Oxford, come here. Zad nəsə şey elədilər. Mən Osman başa düşdüm birinci. Uşaq dedi ki, Oxford deyirlər. Və sonra da başqa da bir dənə qrup var idi. Onlar da gedib girmişdilər bir də burada Kotoşov var ora. Onlar da deyir ki, Harvard'dadılar yəqin. Bəs Yusuf şey deyir ki, biz də girək falan. Yəni orada deyəndə əslində qəşəng biraz gülməli idi. İndi desəm gülməli olmayacaq. Belə şeylədim ki, yəni onlar Oxforddular, biz Zəştat 2 idi. Yəni aramızdakı fərqə baxıcınam bir dənə. Nəsə belə bir şey yaşandı. Danışanda heç belə gülməli olmadı. Təmiz belə adamın axatı öldü danışmağa. Nəsə indi kamera baxıram, bizi hələ də buraxmayıblar içəri. Hal-hazırda Photoshop'dayıq indi burada hayat yolu tapdıq şükür Allah'a girdik ora. İndi içəri buraxırlar hamını. İşte indi USB gözləyirik də gəlsin, gedəcəyik içəri daha doğrusu. Deməli hal-hazırda sertifikatları aldıq, düşürük aşağı. Maraqlı deyir, içəridə ayda qırmızı xaltan səriblər. Allah ki, bir dənə gülmə etdi bu adamlar. İçəridə idi hal-hazırda gözləyirik. İndi hal-hazırda ona işləyir 12 dəqiqə falan. Yarısı da olimpiyada medal vermə başlayır da. Gözləyirik. Ramazanlı'yla Aşık Kuyu, Kenan Salıkov, güzel onlar için seslenen alkışlar esirgenmeyin. Gürültülü alkışlar seslenmeyin. Nəysə, hal-hazırda neydi bu şey, WMC medalını aldıq, qızıl medal almışam. Onu götürdüm, gediyində inşallah voleybola baxmağa. İndi medal vermədən bir illegal çıxdı. Burada voleybol var, voleybola baxırıq. Medal vermə maraqsız idi. Baxın, elə. Salam verin də kamera. I am YouTuber. Az xaricidir ya özdən. Heç biri bizim dili başa düşmür. Burada bir dənə TikTok'a baxırıq. Burada əcib olardı, onu göstərməyim da. Nəysə, bu nə qədər uduzublar deyəsən bunda. Hə, uduzduqlarına görə də şey olub, bunları dışlayıblar, bunlar qrafik TikTok'a baxırlar. Desəm ki, məni takip edir ya, 700 takipim var, 704 edirlər. O, babi ya, qeşşi, oynayamırlar, özümə mən takip edirəm. Özümə, mən də profesionalım da, yine qaydı üzrə. Azərsən yıxıldı yerə, daq gəlir, atdı özün yerə. Nəsə də uşaq voleybola baxırım. Deməli, belə uşaqlar hal-hazırda çıxdıq, ilk 2 olimpiyada medalı verdilər, o birisinin saatına hələ var idi, yəni bir dənəcə də yemək falan yiyək, təzdən içəri girərik. İçəridə çox belə video çəkə bilmədim, çünki dəhşət səs-küyü var idi, çəksəydim belə səsimi eşitməyəcəkdiniz.
medal vermə zamanı amma ora başqa şey, o onların kafesidir. Hə, içəridə sadəcə medal götürdüyüm anları YouTube çəkmişdi. Onları indi atar qoyaram falan. Məsələn, hazırda yemək üçün bir yer axtarırıq və badamdat deyil, heç nə yoxdur burada. Belə, nəsə yemək yeyə biləcəyimiz bir yer tapmadıq. Ona görə təzədən qayıdırıq məktəbə, məktəbin kafeteriyasında bir şey nəsə tapıb yeyərik. Hazırda çıxdıq medal vermədən. İkisini belə mərasimlə verdilər. Bir dənəsini mərasimə girmədim, qıraqdan istəyirəm verdilər. Üçü də buradadır medalların. İndi uşaqlar gözləyirəm, gəlsinlər. Qaydacıq böyük ehtimalla da yoruldum, ayaqlarım ağrıyır. Deməli, hal-hazırda evə çatırıq. İndi bu short videonu editləyəcəm. Ondan sonra da bunu falan editləyərəm, axşama paylaşaram. Sabah maraqlı bir video paylaşacağım. Ayda da, gəlib ona baxarsınız əgər istəsəniz. Daha doğrusu istəsəniz yox, gedin baxın, ağıllı olun, çaşmayın. Deməli, hal-hazırda mən evdəyəm. Təqribi bir 3-4 saat olar böyük ehtimalla mən evdəyəm. Evə gələndən sonra da çox da belə bir şey eləmədim. Video düzəltdim, o videonu düzəldə bilmədim. Barsanın oyunu falan başlamışdı, biraz ona baxdım. İndi də yemək yeyirəm, yemək gedək şimdi olacaq. Yemək yeyəndən sonra da məhəlləyə çıxacağım böyük ehtimal və axşamdakı videonu editləyib paylaşaram.